Salam. Azərbaycan da Şərqi Zəngəzur iqtisadi rayonu yaradılıb. Fərmana əsasən Cəbrayıl, Kəlbəcər, Qubadlı, Laçın və Zəngilan rayonları Şərqi Zəngəzur iqtisadi rayonunun təbiliyinə verilib. Şərqi Zəngəzurla bağlı müzakirəmi Aznunsun baş redaktoru və Daxili İşlər Nazirliyi yanında İctimai Şura üzvü Taley Şahsvard ilə davam edəcəm. Taley bə hoş gəlmisiniz. Çox sağ olun, məmnunam. 27 aprel 2021-ci il tarixində cənab İlham Əliyevin bir tviiti vardı. İstəyirəm ki, o tviiti də xatırladım. Deməli, yazılmış ki, Zəngilan coğrafi nöqtəyə nəzərdən Şərqi Zəngəzur bölgəsinə aiddir və Şərqi Zəngəzurda yerləşir. Qərbi Zəngəzur da bizim tarixi torpaqlarımızdır və o torpaqlardan Zəngəzur dəhlizi keçəcəkdir və artıq fərman var. İstərdim ki, birinci bu fərmanla bağlı fikrinizi eşidək. Çox sağ olun. Bu son dərəcədə aktual, son dərəcədə doğru bir fərman idi və Azərbaycanın 44 günlük müharibədən sonra həm müharibədə Azərbaycan ordusunun qazandığı qətiyyətli qələbədən sonra Azərbaycan dövlətinin hədəflərini, Azərbaycan dövlətinin pus münaqişə dövründə hansı gələcəyə doğru getmək istədiyini bir daha açıq şəkildə ortalığa qoyur. Ancaq mənim fikrimcə cənab prezidentin bu yöndəki düşüncələri hələ çox-çox çox uzun illərə əvvələ dayanır. Mənim yadımdadır ki, yenə Azərbaycan partiyasının qurltayında ə prezident ilk dəfə və zəngəzur məsələsini çox açıq şəkildə ifadə etmişdi və o zaman bu ermənlər arasında çox böyük təşviş yaratmışdı. Ancaq o zaman deyirdilər ki, bu utopiyadır, bu xayaldır, bu İlham Əliyevin Ermənistanə hədələrindən biridir. Azərbaycan heç Qarağəbəğə azad edə bilmir. Ancaq Qarağəbəğ azad alınandan sonra məlum oldu ki, ermənlər ə artıq bu Zəngəzur məsələsi ilə bağlı ə, həqiqətən də təşvishə düşməzdilər. Tale mə'əm, əslində möhtəşəm fərmandır və təbii ki, bu müzakirəni də sizin kimi bir ə, şərqi zəngəzurlu ilə müzakirə etməyimiz də ayrıca bir sevincdir. Gəlin Zəngəzurun tarixi ilə bağlı bir az səhifədəyik. Vallahi Zəngəzurun tarixi Azərbaycan tarixinin ən maraqlı hissələrindən biridir və bizim üçün də xüsusi əhəmiyyət kəsb edir. Ona görə ki, hazırda bu torpaqlarımız, yəni Zəngəzurun qərb hissəsi, Qərbi Zəngəzur düşmən taptağı altındadır. Eyni zamanda Ermənistan Respublikasının ərazisi sayılmaqdadır. Həmin ərazilərdən 1988-ci ildə son dəfə bizim soydaşlarımız kütləvi şəkildə məcburən deportasiya olunubdu. Zəngəzurun iş növbədən ondan başlamaq lazımdır ki, necə oldu ki, demək Zəngəzur Ermənistanın tabelisinə keçdi? Hə, necə oldu ki, Ermənilər gəldi ora? Demək 1920-ci ildə bilirsiniz Noyabrın 29-da Ermənistan Respublikası hansı ki 18-ci ilin mayında sonlarında elan olunmuşdu çöktü və orada bolşeviklər hakimiyyətə gəldi. Bolşeviklər hakimiyyətə gələndə onlar daha çox İrəvan və ətrafında hakimiyyətə gəlmişdilər. Digər bölgələr demək onların əlində deyildi. E, ancaq, ə ansaq Azərbaycan da xalq cümhuriyyəti çökmüşdü 1919-cu ilin 28 aprelində. Yəni aprel ilə noyabr arasındakı o fasilədə Moskva, Leylin Moskvası belə bir fikirdə idi ki, artıq məadam ki biz Bakıda hakimiyyəti götürmüşük, Bakını ələ keçirmişik, Azərbaycanı ələ keçirmişik. Ermənistanı da ələ keçirmək lazımdı. Ancaq orada inqilab eləyə bilmirdilər, çünki daxili qüvvələr çox fərqli yöndə idi. Onları stimullaşdırmaqdan ötürü 20-ci ilin hələ avqustunda Demək, belə bir qərar verilmişdi bolşeviklər tərəfindən ki, biz Qarabağdı Ermənistan'a verməyə hazırıq, veririk. Ondan sonra Naxçıvanı da Ermənistan'a veririk və Zəngəzuru da Ermənistan'a veririk. Bu bəyanatların, bu qərarların məqsədi ondan ibarət idi ki, Ermənistanlı bolşeviklər güclənsin və orada hakimiyyəti elə götürə bilsinlər. Son nəticədə Qarabağ-a verə bilmədilər. Nəyə görə? Çünki artıq proses bir qədər Azərbaycanın lehinə dəyişməyə doğru gedirdi. O baxımdan ki, Azərbaycandakı o bolşeviklər, Nərmən Nərmanov və digərləri artıq Moskva ilə aralarında bir uçurum yaranmışdı artıq. Yəni o son mərhələyə də ötüşdüyündən bu məsələni o qədər keçirdə bilmədilər. Naxtova məsələs plan başlatmadı, baş bəli. Naxçıvanı demək birmənalı şəkildə Mustafa Kemal Atatürk qorudu və məşhur qarşı müqaviləsi var bəli, bəli. bilirsiniz. Və onun da Naxçıvanın da Ermənistanə verilməməsinin arxasında demək Türkiyənin Azərbaycanə verdiyi dəstək dayanır və tarixi rolu dayanır. Birmənalı şəkildə bu prosesdə müdafiə elədilər bizim maraqlarımızı. Ancaq Zəngəzur çox qarışıq bir dövrə düşdüyünə görə, hə, e, onu belə deyək də çox rahatcılıqla e, Ermənistana inqilab hədiyyəsi olaraq, baxın ifadə etsəm Allah, inqilab hədiyyəsi olaraq peşkeş elədilər. Deməli, Noyabrın 29-unda Ermənistanda güya e, demək, bolşevik inqilabı baş verir. Həmin gün e, təbii ki Moskvadan e, təlimat gəlir və həmin təlimat əsasında Nərmanov ödəvərən Azərbaycanın da xarici işlər nazirinə göstəriş verir ki, dərhal Erməni Balşeviklərinə bir Telegram vur və bildir ki, biz Zəngəzuru onlara inqilab hədiyyəsi olaraq verməyə bax bu demək Telegramda keçmiş ifadədir. İnqilab hədiyyəsi olaraq verməyə hazırıq. Və 30-da, Noyabrın 30-unda demək belə bir qərar qəbul olundu ki, Zəngəzur iki hissəyə bölünür. Azərbaycan Kommunist Partiyası belə bir qərar verdi. Onun şərqi hissəsi Laçın, Qubadlı, Cəbrayıl və s. yəni bu ətrafda, civarda olan hissəsi hardacə 3100 demək kvadrat verst o, o, o vaxtdan ölçü vahidi ilə Azərbaycan da qalır. Qərbi hissəsi isə o da hardasa 3400-3600 kvadrat vers idi. O isə Ermənistan'a o bayaq dediyim kimi inqilab hədiyyəsi olaraq verilir. Ancaq məsələ burasındadır ki, bu Zəngəzurun veril veriləndən sonra da Ermənlər Azərbaycan'a qarşı ərazi iddialarından əl çəkmədilər. Nədür ki, Yerəvan veriləndə 1918-ci ildə Demək, e, mayanın 29-da Azərbaycan Xalq Cümhuriyyəti e, Nazirlər Kabineti iclas keçirdi və Yerevanı, Yerevanı e, e, Ermənistana verdi ki, onu paytaxt elan eləsinlər. Və onda belə bir fikir var idi ki, onların bir dövləti olsa, bir paytaxtı olsa, Onlar Azərbaycanə qarşı ərazi iddiaları ilə əl çəkib özlərinin müstəqil dövlət quruculuğu ilə məşgul olacaqlar. Ancaq praktikada bu elə, elə, elə həmin dövrdə də doğrultmamışdı Hı -hı. və 20-ci ildə də doğrultmadı. Və indi biz mən elə, elə, elə dünənki fərmanı, cənab prezidentin fərmanı görəndən sonra dedim ki, deyəsən geri sayım başladı. Bəli. İlham Əliyev faktiki olaraq Azərbaycan tarixində buraxılmış yanlışları düzəltməklə məşğul. Bəli, o, boşluqları, o bəli, boşluqları bəli bəli. O boşluqları, o səhvləri. Yeravanın verilməsi də səhv idi, çox ciddi e, siyasi səhvi idi. Zəngəzurun verilməsi də, yəni müqavimət göstərmək lazımdır. Prosesi dəyişmək lazımdır. Siyasətçi, dövlət adamı nədən ödrüdür? Şərtlər Nə sənin lehinə olmasa belə, o şərtləri öz lehinə çevirməlisən. Yeri gələndə manevr eləməlisən, yeri gələndə zaman udma alsan. Demək ki, Yoxsa güclü elə... siyasətçilərlə bağlı da boşluqlar varmış. O dövrdə var idi və xüsusilə də bizim e, belə deyək də dövlət idarəçilik təcrübəsi olan e, şəxsiyyətlərimiz yox idi. Tutaq ki, ən təcrübəli adamlardan biri o dövrdə Fətəli Xan Xoyski idi. Ancaq cəmi bir neçə il dövlət idarəçilik e, demək təcrübəsi var idi. O da hardaydı? Zaqafqaziyə semində. Yəni köklü bir dövlətin, ənənəsi olan bir dövlətin fiquru kimi ortalığa çıxmadı. O daha asandır. Bəli, o tarixi boşluqlarımız çox idi və çox təəssüf ki, amma indi baxın məsələnin o mahiyyəti nədir? Mən əminəm ki, Azərbaycan gələcəkdə indikindən qat-qat güclü olacaq. Həçsiz dərəcədə 10 il keçsin, 100 il keçsin, biz daha güclü olacağıq. Ancaq Ermənistan indiki qədər zəif olmayacaq. Biz onları tarixin belə deyək də o elə nöqtəsində yaxalamışıq ki, onlar heç hara belə deyək də vurulur, çabalayır, amma çıxış, çıxar, yolu. çıxış yolu yoxdur. Çünki baxın Elnarax 18-ci ildə bizim faciəmiz, yəni bir çox o, o belə deyək də problemlərin mənbələrindən biri budur ki, situasiyanı Qafqazda o, daxili oyunçu kimi Gürcüstan müəyyənləşdirirdi. Zəqafqaziya Seminəyə görə dağıldı, Gürcülərə görə dağıldı. Onlar birinci çıxdılar, Almaniya ilə anlaşdılar, Osmanlıya belə deyək kafa tutdular. Ancaq bu gün Qafqazda əsas daxili oyunçu, əsas güc diktə eləyən tərəf Azərbaycandır. Biz Bəli. bundan maksimum yararlanmalıyıq. Və e, bir də ki biz bunu deməkdən qorxmal, qorxmalı deyilik. Şərqi Zəngəzur varsa, Qərbi Zəngəzur da var. Ora bizim torpaqlarımızdır və biz o torpaqlara iddialıyıq. Nəyə görə ermənlər iddia eləməyə qorxmur, bizi iddia eləməyə qorxuruq. Onların öz torpaqları deyil, gəlmədilər ora, yəqin ki, siz bir barədə. Bəli, bizim haqqımızdır yəqin ki, biz tarixdən həli. danışmaq istəyiriksə, biraz da onların tarixinə, daha qədim tarixinə gedəcəyik. Məsələn, e, niyə onlar ora sünü di yerlərdən Zəngəzur demirlər. Halbuki Zəngəzur da tarixi ifadədədir, orta əsrlərdən bəri e, gəlməlidir. Siz əgər icazə versənsə bu barədə də bir sözü kəlmək. Əlbəttə gəlmədə. buyurun, buyurun. danışmaq olar. Bu, Mövzumuz budur yani. Bəli, Bəli. Bəli buyurun. Buyur. Deməli, Ermənlər indi ora sünük deyir. Əntiq orta əsrlərdən bəri Zəngəzur ifadəsi də keçərlidir. Həmin Hı -hı. o sünüç dedikləri vilayət nöqteyi nəzərindən. Birincisi biz götürək ki, bu Zəngəzur ifadəsinin özü hardan meydana çıxıbdı? Həmin belə sual vericidim. Şərqi Zəngəzur ifadəsi, yəni nə qədər? Yəni doğrudur? o şərq qərb onun coğrafi səmtləridir, amma ifadənin ana hissəsi Zəngəzurdur da. Bəli. Bir neçə versiya var, bu Zəngi tayfalarının adı ilə bağlanması versiyası var, ancaq ə, başqa bir ə, versiyada var ki, bir ara mən özüm daha çox buna meylli idi. Demək, züngərlər var idi. Bu züngərlər Moğollar Azərbaycanə yörüş eləyən zaman həmin ə, ə, ordunun əsas qüvvəsini züngərlər ə, tə, təşkil eləyirdi. Bunu izah eləmək olar, ancaq daha sonra elə mən ə, erməni dilində gəlib bizə çatmış mənbələrin birində dəmək bu barədə çox maraqlı bir fakt oxudum, fikir oxudum ki, bu gələ Moğollar qabaqlarına ərazilər çıxıb, müəyyən ərazilər çıxır, dağ çıxır, çay çıxır, nə bilim, məkanlar çıxır. Onlar o yeni gördükləri əraziləri Türküstandakı ərazilərlə, Moğolstandakı ərazilərlə eyniləştirməyə çalışırlar və ordakı adları bura verirlər. Və ə, məhz həmin o adlardan birin, yəni hansı ki, belə deyək də Turan mənşəlidir, onun ə, yerli dildə ifadəsi, səslənişi, tələffüzü mənim fikrimizə gəlib olub Zəngəzur şəklində. Bəs və, və Moğollar dövründən sonra ə, bu ifadə populyarlaşmaya başlayıdı, maraqlıdır ki. Və ondan qabaq isə bura adlanırdı, ə, demək, sünik. Ki ə, səsi, sonluğu bunu bütün belə deyək də tarixçilər aşağı yuxarı o tarixlə maraqlanan hər kəs bilir, bilir ki erməni dilində cəm şəkilçisidir. Yəni biz deyirik ki, tutaq ki, fincan, fincanlar, düzdür? Hı -hı. Onlarda da k bizim bulları əvəzlayan bir sonluqdur. Sonluq şəkilçisidir. Sünüç suyun süni, suyunu deməkdir əslində və tayfa adı ilə bağladı. Baxın, indi mən sizə maraqlı bir şey deyim. Bu təhsil sünüç şəklində deyil, başqa bir adla sstakandır. Aha. Aha. Yəni həm sünüç nə qədər keçərlidirsə tarix üçün, sstakandır o qədər də keçərlidir. İndi mən sizə deyim, İranda, bu gün İranda Sistan adında bir dənə məşhur şəhər var, ərazisi var. Onun da ilkin adı Sstakandır ə necə olur ki həmin ə, o sistamda həmin ordakı istiqamda həyatı boyu Ermənistanın ayağı da değəmiyib. Yəni ola bilməz axı ki, orada da eyni adlı şəhər olsun, burada da bə eyni bə ə, adlı şəhər olsun. İndi bizim biraz tarixlə bağlı ciddi problemlərimiz var və onların biri budur ki, hər kəs özünü uyğun təhrif eləmək istəyir və indi güya gö göstərirlər ki, bu küləklər şəhəri idi, qədim fars dilində nə bilim nə deməyidi və s. Bunların heç bir əsası yoxdur. Bu birbaşa sak ə toponim, etnonimi ilə bağlıdır. Saqlarla bağlıdır. Hansı ki, eramızdan əvvəl 8-ci, demək, əsrlərdə Alpartunqu'nun başçılığı ilə saqların Azərbaycanə çox böyük viruşu baş vermişdi. Və Azərbaycana ilk türk axını, ilk belə deyək, ə, Turan qövlərlərinin axını məhz həmin demək Alpartunqu'nun hücumları nəticəsində gerçəkləşdi. Və oradan çoxlu demək bizə bu günə qədər də gəlib çatan etnonimlər, toponimlər qaldı. Şəki Sak belə deyək də o tərkibində sak sözünü daşıyan adlar qaldı. Onlardan biri də məs Sakan demək vilayətidir, nahiyəsidir, ərazisidir. Və suyunilər isə suyunilər isə həmin o sakların tərkibində gəlmiş tayfalardan biri idi. İndi bizim bir problemimiz var. Biz həmin o tarixən dəriniyə gedəndə biz orada çakları, yəni iskitləri, türkləri görə bilirik. Biz orada demək Makedoniya ilə İskəndər dövründə bu çox ciddi və nəzərdən qaçırılmış məsələlərdən biridir. Makedoniya İskəndər Azərbaycanə çoxlu tayfalar köçürmüşdü. O tayfələrin ikisi çox məşhurdur. Birini qarqarlardır, hansı ki biz albanlar deyirik ya Qafqaz albaniyası və s. O alban əlifbası da qarqar -qar dilinin əsasında ə, yaradılmışdı. Onun biri qarqarlardır. Başqa biri abantlardır da. Demək ə, Orbeli var, məşhur Stefan Orbeli. Yeri gəlmişkən onu da deyim ki, o mənşəcə türkdü. Demək Sonradan Gürcüstanda Orbel adında bir qala var. Ora onlar köçüb gəliblər. Oradan da demək Zəngəzur Sünik ərazisinə gəliblər. Ancaq Orbeli demək Çilxanı Erməni kilisasını qəbul eləmişdi din olaraq. Belə. Onun Orbelin əsərlərinə də baxanda çox açıq şəkildə demək o Zəngəzurun nahiyələri ki var, 12 nahiyə idi. Hamısına darı var. Və orda çoxlu icmaların kəftərlərinin adı var. Hansına da baxırsınız, məsələn, türk çıxır, ə, hmm. fars dili çıxır, iran dili çıxır, Makedoniya Alisqəndərə qədər gedib çıxır. Amma erməni çıxmır, erməni çıxmır. çıxmır. Nəyə görə? Mən sizə indi başqa bir şey də deyim. O ikincisi abantlar idi. 12 hmm. nahiyədən biri nəyə görə mən indi sözü bura gətirdim. Həmin o Sinukun 12 nahiyəsindən biri sırf Yunan tayfaları idi. Yunan da demə, Ellin tayfaları idi. Hmm. Makedoniya Alisqəndər köçürdüb gətirmişdi bura. Yəni nə demək istəyirəm? Ermənilər e, Suniçdə həmişə kilisə şəklində e, demək e, mövcud olublar. İndi siz təsəvvür eləyin. Belə bir hal var. E, Elə Orbelin kitabında məlasə gəlmişdi. E, demək bir erməni keşişi o tərəflərdən Chilichiy adamı hardanmı? Mə? ə deyir o gülşənişin bir yer axtardı. Axırda buna dedilər, orada bir falan yer var. Sən ora getsən elə sənin arzuladığın yerdə. Bununla nağal tərəfi, əsatıb tərəfi başqa. Amma bu nəyi göstərir ki, Kiliçəyadakı ki, bir erməni kilisəsi Sünikə Zancəzurə misyoner göndərirdi. Xristianlığın əsas yayılma forması nədir? Demək, e, misyonerlikdir. Və Onlar gəlirdilər, orada o alban mədəniyyəti dediyimiz, hansı ki, yenə deyirəm, türklər idi, e, demək elinlər idi, irandillər idi və s. O gəlib onların o xristianlaşma dövründə albanların tiçtiyi kilisələri e, demək ələ keçirməyə çalışırdılar. Zəngəzur bizim torpaqlarımızdır. Oranın bütün tarixi Azərbaycana bağlıdır. Azərbaycan əraziləridir və Əvvəldə dediyim kimi biz şərqi Zəngəzur artıq rəsmi bir ifadədir. Bəli. Qərbi Zəngəzur ifadəsini istifadə etməkdən də çəkinməməliyik. Öz tarixi səhflərimizi aradan qaldırmalıyıq və Zəngəzura iddia eləməkdən də qorxmalı deyilik. Təşəkkür edirəm. Çox, Çox sağ olun. Və sağ olun, düşünürəm ki, Real intervyuda doğrudan da 20 dəqiqəlik möhtəşəm bir tarix dərsi oldu. Çox sağ olun Çox sayənizdə. Və qeyd etmək istəyirəm ki, Real intervyuda qonağım Aznionun baş redaktoru və Daxili İşlər Nazirliyinin yanında İctimai Şura üzvü Talih Şıvaz şahsı varlı idi. Biz Talih müəllimlə cənab prezidentin Zəngəzurla bağlı fərmanını müzakirə etdik və bu arada elə Zəngəzur tarixi haqqında da məlumatlandıq. Sağ olun. Real izləməyə davam edin.